Hərbi həkim Teymur Cəfərovu dərin minnətdarlıq və sevgi ilə anırıq. Hərbi həkim, tibb xidməti mayoru Teymur Cəfərov 1981-ci il martın 23-də Bakıda doğulub. 1998-ci ildə kimya-biologiya təmayülü liseyi bitirərək Azərbaycan Tibb Universitetinin müalicə profilaktika fakültəsinə daxil olub. 2002-ci ildə öz istəyi ilə hərbi tibb fakültəsinə keçib. 2004-cü ildə hərbi tibb fakültəsindən məzun olan Teymur Cəfərov Beyləqanda yerləşən N saylı hərbi hissədə həkim kimi fəaliyyətə başlayır. Bir müddət sonra Sarıcallıda yerləşən hospitala təyin olunur. Əskərlərə qarşı məsuliyyət və xüsusi qayğı ilə yanaşan Cəfərov qısa müddət ərzində xəstələrin və həkim kollektivinin rəğbətini qazanır. Teymur tanıdığım üçün, Teymurla bir yerdə xidmət etdiyim üçün xoşbəxtəm. Dövrümüzdə belə insanlara sahib olduqca azdır. Anar Məmmədov, hərbi həkim, tibb xidməti polkovnik leytinantı. Eyni zamanda gözəl ailə başçısı idi. O xəstələrlə bir yerdə ölüb, xəstələrlə bir yerdə dirilən bir adam idi. Yəni, bu cür bir həkim idi. Aramızda olmaması bizi çox məyus edir. Yoxluğunu tez-tez hiss edirəm. Teymur həkim reanimat şöbəsini döyünən ürəyidir. Ən ağır xəstələri, komada olan, xüsusi qulluq tələb edən xəstələri Teymur həkim kimi müşahidə edirdi, müalicə edirdi, onlara xüsusi qayğı ilə yanaşırdı. Hərbi qulluqçulara xüsusi özəl bir sevgisi var idi. 7 il idi, biz onunla bir yerdə çalışırdıq da, medsestrası olaraq. Bilmirəm, indi o məndən razı idi, amma mən ona çox razı idim, bizim həkimlərdən ona. Biraz çatın da o haqda danışmaq. Hünzailə Cabbarova, tibb bacısı. Teymur Cəfərov biz için nümunəvi hərbiçi. Həqiqətən, insan kimi insan, yəni qardaş kimi. Bizim şöbəmizin ən gözəl həkimlərindən, belə deyək, biri. Daim öz üzərində çalışan Teymur həkim 2011-ci ildə Gülhane Hərbi Tibb Akademiyasında ixtisas artırma kursu keçir. Orada yüksək təcrübə qazanan həkim yenidən vətənə dönərək Silahlı Qüvvələrin Baş Klinik Hospitalında anesteziolog-reanimatolog kimi fəaliyyətinə davam edir. Onu tanıyan hər kəs çalışqanlığı və peşəsinə olan bağlılığı ilə yada salır. Dəfələrlə olub, məsələn, gecə saatlarında, məsələn, 2-də, 3-də, məsələn, zəng edir ki, gəl məni işə apar, məsələn, işinə qarşı heç vaxt laqeyd olmadım. Məsələn, gecə saat 3-də də zəng etsələr ki, işə gəlmək lazımdır. Fikirləşmədən o mütləq durub getməliydi ora. Seymur Cəfərov, Teymur Cəfərovun qardaşı. Heç vaxt belə o şey özünü elə hiss elətdirmir ki, bu əsgərdir, amma mən bunun həkimiyəm. Məsələn, yeri gələndə əsgəri üzüstəm. Yuyundurub da, məsələn, üzündə qırxıb əsgərin, yəni çəkinmirdi heç nədən. Bizdə bir medbrat var, Elçin, Qarayev Elçin. Axırda ona yığırdı, hamıya yığırdı ki, taxırı bir adam telefon atsın, xəstəni soruşsun. Zəng edirdi, ay, vəsio, get deyən məsəl üçün deyirdi. Xəstənin yanında mənə göstəricilər bir-birdi görüm, aparatdakı göstəricilər nədir sonra. Monitordakı göstəricilər nədir? Evdə olanda da xəstələri ilə maraqlanırdı. Evdə olanda, inan Allaha ki, evdə olanda da. Uşaqla bir qızı var, 5 yaşında mı deyim, Leyla adlı qızı var. Uşağına çox bağlı adam idi, dəhşət. Ailə canlı insan idi, hədsiz. Gördü zəng edib, uşaq da qoymur, səsi gəlir uşağında oradan. Telefondan səsi gəlir. Hədə zarfatlaşır, ay doktor. Biz dincəldə, qoy biz də işimizi görək, yox kimə deyilsə. Çox tələbkar idi, yəni daim elə normalda da işdən 1 saat, 2 saat da artıq işləyərdi. Hətta atam evdə bəzən deyirdi ki, ona
abla bu kadar çok işlemi olmaz, biraz istirahat elə, biraz istirahat elə. Ama elə həmişə deyir ki, nə qədər şey bir cavanam, qoy biraz çox işləyim də, yəni daim deyil bir öz üzərində işləyirdi, məsələn əlavə mütaliə zad eləyirdi, belə işinə qarşı çox ciddi idi. Teymur doktor çox gözəl savadlı həkim idi, həm də insan kimi çox yaxşı idi. Vadim Kochetkov, hərbi həkim, tibb xidməti mayoru. Heç vaxt demək ki, yorulub, işdən qaçmadı. İş də ikinci ev kimi baxardı. Çox mərd, yumşaq adam idi və yaxşı dost. Teymur Cəfərov hərbi həkim kimi orduya böyük sevgi və fədakarlıqla xidmət edir. Həmkarlarının sözlərinə görə heç vaxt işinin ağırlığından şikayət etmir, ən ağır xəstələrin müalicəsini öz öhdəsinə götürür. Teymur həkim bütün kollektiv olaraq biz gəzməyə belə gedəndə öz istəyi ilə şöbədə qalardı, ağır xəstələrlə məşğul olardı. Hər bir kəs gecə və gündüz fərqi yoxdur. İşi düşdükdə bilirdi ki, Teymur həkimə zəng eləsələr, o öz işini, problemini, hətta ailəsinin belə problemi olduğunu biruzə verməyəcək və onların yardımı üçün əlindən gələni edəcəkdir. Teymur Cəfərovun aprel döyüşlərində xüsusi xidmətləri olur. İlk gündən cəbhəyə ezam olunur və çox sayda ağır yaralını müalicə edərək həyata qaytarır. Elgün doktoruna şəkli də var. Siz inanırsınız, onlar gecə gündüz yatmırdılar. Onlar reanimasiya işi bilirsiniz də çox ağırdı. Anesteziya, reanimasiya, təsəvvür edin, xəstələr gəlirdi reanimasiya. Bu insanlar görək yemirdi. Heç gedib necə deyərlər, gecə gündüz də, bax necə bu müharibədə oldu, onda da elə. O, haradasa aprelin 12-si, 14-ü aralığı qayıtdı, bir 2-3 günlükdən sonra qala bilmədi. Təzədən yenə də yəndi o aprel döyüşdə olan yerlərə, yəni getdi, yəni burada qala bilmədi. Teymur Cəfərov xarakterçə mülayim və həyat dolu idi. Pozitivliyi ilə yaddaşlarda qalan Cəfərov həm də gülərüzlüyü və zarafatları ilə xatırlanır. İnanırsınız, hələ indi də onun üzü necə yadımda qalıb, deyib gülən, şən, mehriban belə bir insan kimi. Olur da, səhv eləyirdik, mənə deyir, ay tünü, ay tünü, eləmə də belə. Bu sözə deyirdi mənə, hə? Mən nə deyirdim ki? Ay doktorunda oldu da. Xarakteri çox şən idi. Yəni ümumiyyətlə nə orta məktəb vaxtında, nə belə həyatdə də, yəni belə dava ilə, dalaşla belə yox arası. Daim elə desin gülsün. Dünyanı saran koronavirus bəlası Teymur həkimdən də yan ötmür. O 2020-ci ilin iyul ayında bu xəstəliyə yoluxur. Ayın ikisi də danışdım ondan. Üçüncü səsində biraz üzə tənc nəfəslik var idi. Dördü mənə dedi ki, gəl maşınımı apar burdan, məni indi süni tənəffüs aparatına qoşurlar. Yəni, özü deyirdi ki, yaxşı olacaq da, yəni belə özü inanırdı müəyyən qədər sağalmağına. Həkimlər çox çalışsa da, Teymur Cəfərovu ölümün pəncəsindən xilas etmək mümkün olmur. O, 2020-ci il iyulun 31-də 39 yaşında dünyaya gözlərini əbədi yumur. 3 gecə deyək də belə baxdım ona. 3-cü gecədə rəhmətə getdi. Mənim simenimdə gecə. Heç istəməzdim mənim simenimdə, yəni rəhmətə getsin, həqiqətən. Bizi elə öyrədiblər ki, reanimasiyada biz bir-birimizlə, yəni işçi olmamışıq da, yəni hətta bacı, qardaş, ana, balaba belə olmuşuq. Elə özəyə qoyulmuşdu da, yəni reanimasiya. Kim unutsa da, şəxsən mənim, yəni qabağımda rəhmətə gedib deyim də, yəni bəlkə də həyat boyu mən unutmaram. Heç bax, heç vaxt unutmaram. Boşluğu ən çox nədə görünür? Boşluğu? Elə şöbədə olmamağı. Teymur həkimin də ən böyük arzusu işğal altında olan torpaqlarımızı azad görmək idi. O, ordumuzun gücünə, Qarabağa geri dönəcəyimizə çox inanırdı. Heyif ki, gözlədiyi və inandığı qələbəni görmək
ona nəsib olmadı. Hər zaman öz fədakarlığı və peşəkarlığı ilə seçilən Teymur bizim xatirəmizdədir. Biz heç vaxt onu unutmayacağıq. Ramil Teymurov, hərbi həkim, tibb xidməti mayoru. Hər zaman onun kimi peşəkar həkimlərlə işləmək bizim üçün şərəf olacaqdır. Amma Teymurun yerini inanmıram kimsə versin. Son bu 44 günlük vətən müharibəsi günlərində Teymurun yeri çox görsənirdi. Onun fədakar yanaşması, onun işini bilməsi, peşəkarlığı bəlkə də bir neçə dənə vətən oğlunu xilas etməyə kömək edərdi. Teymur, biz səni unutmadıq. Heç vaxt unutmayacağıq. Həmişə xoş xatirələrlə, xoş arzularla bizim qəlbimizdə yaşayacaqsan. Yerin behişt olsun, tibb xidməti mayoru Teymur Cəfərov. Ən böyük arzun həyata keçdi. 18 il sevgi ilə xidmət etdiyin, qələbə qazanacağına inandığın ordun zəfər çaldı. Rahat uyu, ürəyi vətən sevgisi ilə döyünən, orduya canı ilə bağlı olan hərbi həkim, gözəl insan, qalan ömrünü xatirələrdə yaşayacaqsan.